Saray möhtəşəm memarlıq üslubu baxımından diqqətləri cəlb edir. Bu saray 1685-ci ildə 2. İsaq Paşa və Çolaq Abdi Paşanın göstərişi ilə inşa edilib. Sarayın inşası 1784-cü ildə tamamlanıb. Saraya şərq istiqamətində yerləşən monumental qapıdan daxil olmaq mümkündür. İsaq Paşa sarayı Topqapı sarayından sonra inşa edilən ən gözəl saraylardan biridir. Daş divarlardakı boşluqlar sarayın mərkəzi istilik sistemi ilə isidildiyini göstərir. Bu xüsusiyyətinə görə İsaq Paşa sarayı tarixə ilk mərkəzi istilik sisteminə mali olan saray kimi düşüb.